Hər vaxtınız xeyir olsun inşallah. Şəhid analar, hər birinizi salamlayıram. Bugün bizim şəhidimiz, qəhrəman elimizin igid oğlu, ölümü ilə ölümsüzlüyə qovuşan, əbədi yaşayan şəhidimiz Bilalımızın mövlududur. Cənnətdəki 32-ci il yaşıdır. Yaşasaydı bugün 32 yaşını qeyd edəcəkdik bərabər. Allah Taala məqamını ceyləsin. Şəhidlər ölmür deyə, ölümsüz olduqları üçün biz onun özü bu cismən olmayıb, ruhan yanımızda olduğu üçün biz hər il ona ad günü qeyd edərək. Anası Gültəkin bacı ilə şəhid sevərlər, şəhid analarımla bərabər. Allah bütün şəhidlərin məqamını ceyləsin. Yerləri cənnətdir, cənnətləri daim olsun. Amin inşallah. Mən də bir Azərbaycanın şəhidlərini sevər bir xanım kimi istədim ki, Azərbaycanın, Qarabağımızın, Şuşamızın simvolu olan Xarı Bülbül Kəlahayını şəhidimizin mövludunda anası Gültəkin xanıma hədiyyə verim. Allah şəhidin məqamını ceyləsin, yeri cənnətdir, cənnəti daim olsun. Bilirəm, bütün analar üçün çox çətindir, ölüm kəlməsi çox ağırdır. Ancaq inanın Allaha ki, şəhidlər ölmür. Şəhidlər əbədi yaşayırlar, tarixlər boyu yaşayacaq və bizlər olmasaq da belə tarix heç bir zaman bu şəhidləri unutmayacaq, unutturmayacaq. Çünki bunlar ölümləri ilə ölümsüzlüyə qovuşdular. Mən hər bir zaman söyləyirəm, şəhidlər tarix